Deputat Ülvi Quliyevin dostu, Avropa mühacir müxalifətinin fəallarından biri olan Laçın Məmişovla hazırki əlaqələri araşdırılır. Bu barədə Xəbər Alaza məlumat verən mənbə bildirib ki, Ülvi Quliyevlə Laçın Məmişovun arasındakı əlaqələr deputatın hakimiyyət komandası yanında daha da gözdən düşməsinə səbəb olub. Milli Məclisin biznesmen deputatlarından olan Ülvi Quliyevin adı daha əvvəllər də mediada bir sıra qalmaqallarda, o cümlədən ölkədən qanunsuz yolla kürü çıxarmaqda, psixotrop dərman vasitələrinin qanunsuz satışında hallanıb. Xatırladaq ki, Ülvi Quliyevin Bakıda aptekler ve restoranlar şəbəkəsi fəaliyyət göstərdiyi yazılır. O, həmçinin Azərbaycan Karate Do Federasiyası Asosiasiyasının prezidentidir. Milli Məclisin deputatı Ülvi Quliyev barədə daxil olan son məlumatda bildirilir ki, Avropadakı Azərbaycan siyasi mühacirlər arasında özünə məxsusluğu ilə seçilən və radikal müxalifət nümayəndələrindən biri hesab olunan Laçın Məmişovla isti münasibətləri mövcuddur. Mənbə bildirir ki, Laçın Məmişov 2000-ci illərin əvvəllərindən Ülvi Quliyevin yaxın ətrafında yer alıb. Laçın Məmişov həmçinin Ülvi Quliyevin bəzi biznes layihələrində də iştirak edib. Ülvi Quliyev 2005-ci ildə 21 saylı Nəsimi 1-ci seçki dairəsindən namizədliyini irəli sürərkən onun seçki qərargahının ən aktiv üzvlərindən biri, bəlkə də elə birincisi Laçın Məmişov olub. Sayt qeyd edir ki, başqa bir mənbədən əldə etdikləri məlumata görə Laçın Məmişov 2005-ci ildə Ülvi Quliyevin seçki qabağı təbliğatı ilə məşğul olmur, həm də seçicilərlə görüşlərində can güdənliyini edirmiş. Ülvi Quliyevin deputat seçildiyi elan olunduqda isə Laçın Məmişov öz Facebook səhifəsində Ülvi Quliyevin seçildiyini vurğulayaraq dəfələrlə Allaha şükürlər olsun postunu paylaşıb. Daha sonra isə Laçın Məmişov bilinməyən səbəblər üzündən Azərbaycanı tərk edib və siyasi sığınacaq alaraq İsveçrənin Bern şəhərində məskunlaşıb. Hazırda o Azərbaycan hakimiyyətinin Avropadakı ən radikal müxaliflərindən biri hesab olunur. İsveçrənin de facto paytaxtı olan Bern şəhərində Laçın Məmişov kiçik telestudiya quraraq Azərbaycan əleyhinə filmlər çəkir, YouTube.com şəbəkəsi vasitəsilə verilişlər yayımlayır. Onun Avropadakı mühacirlərlə bağlı filmi və digər filmləri xeyli vəsait hesabına başa gəlib. Məmişov həm də digər mühacirlərdən fərqli olaraq Avropada komfort həyat sürür. Onun belə komfort həyatının çəkdiyi filmlərin maliyyə qaynağının Ülvi Quliyevlə bağlı olduğu ehtimal edilir. Məsələ ilə bağlı adı çəkilən şəxslərin mövqeyini də işıqlandırmağa hazırıq.